Yaman. Kaldım şimdi. Güzelce. Yalan. Allah ya. Ay canım. Gel. Ben bu canımı Ben döyüşdən təzə qayıtmışdım. Az müddətdə bir yer döyüşdə olmuşdu. Doyuz bir yerdə bir bölükdə. Ben bölük komandanın muavini idim. Rəhmətlik də eyni batalyonda, eyni taburda başqa bir bölgə pirovoda aldı. Yəni bilməm o səbəbini buldu, nə olmadı. Yəni az müddətdə tanımışam. Ancaq hər bir əskərimin bir komanda kimi bordum olur ki, hər bir əskərinin döyüş haqqında mən bilirim. Rəhmətlik də yaxşı döyüşlərdən, kollektiv arasında qəşəng, yaxşı avtoritet, yaxşı belə deyək də, qanadaq mərifətinə görə, qabiliyyətinə görə yaxşı çıxarılan əsgərlərdən biri olmuşdu. Bugün mənim çətindir onun haqqında danışmaq, tək bunun haqqında yox, Faik haqqında yox. Ümumiyyətlə döyüş haqqında, şəhidlər haqqında. Əslində şəhidin həmişə işıqlıdır, bu qarşısına baş ərik hər birisinin. Şəhid məzarı, şəhid olan yer, mənim məsələn, əsgərçi olanlar da, Bakır Qoçunan üçün hamısı yadımıza salar, tanıyır. 9 milli qəhrəmanımızdan biri Sahil. Məmmədov Sahil Əlamdaroğlu. Bir işıqlı, nurlu bir təbəqədir. Allah hər birisini rəhmət eləsin, ruh qarşısına baş ərik. Allah bütün analarımıza sabır versin. Amin, amin. Hoş geldiniz. Allah rahmet eylesin.